Videoya keçməzdən əlbə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. Ben Ermənistandakı vəziyyət haqqında heç nə yazmıram. Çünkü vəziyyət göz qabağındadır, xüsusi təhlil tələb etmir. Bu sözleri hərbi ekspert Raça Arzumanyan özünün Telegram kanalında yazıb. Keçən həftə Ermənistanın informasiya sahəsi parça-parça oldu. Qarabağda vəziyyətin gərginləşməsi Rusiya Federasiyasının Ermənistana qarşı hibrid müharibəsinin növbəti mərhələsidir. Görünən odur ki, Qarabağda tədbirlər İrəvan və Xankəndi hakimiyyətləri ilə razılaşdırılıb. Bu cür davranışları şərh etməyə qiymət vermək mən heç bir məna görmürəm deyə Arzumanyan bildirib. Ekspert əlavə edib, Rusiya Federasiyası və Türkiyənin Ermənistana və erməni xalqına qarşı hibrid müharibəsinə erməni xalqının cavabı təkcə Ermənistan və Qarabağ ərazisində deyib, nizamsız hərbi əməliyyatlar çərçivəsində asimmetrik olmalıdır. Bu cür hərəkətlərin nəzəriyyəsi bir dəfə qaydasız müharibə strategiyasında bacarıldığı qədər təsvir edilmişdir. Erməni politoloq onda vurgulayıb ki, ölkəsinin gərgin vəziyyəti silahlı qüvvələrin Ukraynanın cənubundakı uğurlu əks-hücum əməliyyatı ilə yumşala bilər. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.